Bu videoda komfort yox, güc var. 50 il keçsə belə niyə bu Sovet maşını ölmür? Dağlar uçurdu, yollar çökürdü, amma bu Sovet yük maşını geri çəkilmək bilmirdi qardaş. 1970-ci illər dağ yolu, bataqlıq, yağış, hamı yolda qalıb. Amma bir dənə Maz 500 var ki, deyir: "Çəkilin qırağa, buralar mənlikdir qardaşım." Bu maşın elə belə yaranmayıb ha. Minsk şəhərində istehsal olunub. Sovetlərə elə bir texnika lazım idi ki, yol olsa da getsin, olmasa da. 11 litrlik dizel mühərrik, 180 at gücü. O vaxt üçün bu mən dağları dələ gəlirəm demək idi. Kabinada mühərrikin üstündə yerləşir. Sürücü həm sürürdü, həm də qış vaxtı qəşəngcə qızınırdı. Günlərin bir günü sürücü deyir ki, "Ay Maz, çıxa bilərsən bu bataqlıqdan." Maz da deyir ki, "Rəis, sən qaz ver, qalanı mənlikdir." Deyilənə görə ilişəndə belə kömək istəmirdi. Sadəcə işini bilən sürücü və biraz dizel lazımdı. Vəssalam. Bu gün də kəndlərdə bunun işlədiyini görəndə adam ürəyində deyir ki, bu yetmə vaxt zat təsir eləmir kişi. Texniki göstəricilərinə gəlsək, mühərrik V6 dizel, həcm 11.15 litr. Gücü 180 at gücü. Sürətlər qutusu 4 pilləli mexaniki. Maksimum sürət 80 km/saat. Yük qaldırma qabiliyyəti 7-8-9 ton təxmini. Çəkisi təxminən 5-6 ton. Yanacaq sərfiyyatı 20-25 litr 100 km. İstehsal dövrü 1965-ci ildən 1977-ci ilə qədərdir. Səncə indiki müasir yük maşınları belə şəraitdə bu Maz 500 qədər dözümlü ola bilər, yoxsa köhnələr həmişə daha möhkəm idi? Növbəti video bəs hansı maşına aid gəlsin? Şərhlərdə yazmağı unutmayın. Hə, bir də yadıma düşmüşdən deyim, qardaşım, videonu bəyənib kanala abunə olmağı unutma ki, sabahki videolar üçün mənə motivasiya olsun. Sabaha qədər.